Ermənistanın Vatikandakı keçmiş səfiri, başnazir vəzifəsini icra edən Nikol Paşinyanın sərt tənqidçisi Mikhail Minasyan artıq neçənci dəfədir ki, Paşinyanın Azərbaycanla yeni saziş imzalama hazırlaşdığını bildirir. Minasyan Paşinyanı növbəti dəfə satqınlıqda itham edərək, yeni sazişin bütövlüklə Azərbaycanın maraqlarına xidmət etdiyini deyib. O bildirib ki, Paşinyan Azərbaycana növbəti torpaq güzəşt edəcək. Söhbət Qazağın 7, Naxçıvanın bir kəndinin geri qaytarılmasından gedir. Publika.az xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu qeyd edib. Politoloq bildirib ki, Minasyan haqqında danışdığı sənədin sürətinin bir hissəsini yaydıqdan sonra axşam saatlarında bir qrup erməni etirazçı Nazirlər Kabinetinin binası qarşısında toplaşıb. Həmin ermənilərə Azərbaycan hərbçilərinin erməni hərbçilərini sərhəddən uzaqlaşdıran görüntülər qəzəbləndirib. Paşinyana müxalif olanlar Mikhail Minasyanın boş danışmadığına inanırlar. Çünki Minasyan ötəlinin noyabr ayında da Paşinyanın Azərbaycan qarşısında kapitulyasiya hazırlaşdığını bildirmişdi. Bir neçə gün sonra Paşinyan həqiqətən Azərbaycan şərtlərini qəbul etmək məcburiyyətində qaldı. Belə çıxır ki, hökumət içərisində və Paşinyana yaxın fiqurlardan biri Minasyana işləyir, ona məxfi məlumatlar ötürür. Əslində bu, ilk növbədə Paşinyanı narahat etməlidir. Minasyanın son açıqlamasına gəldikdə isə Paşinyan maraqlı itiraf edib. Biz Azərbaycanla yeni saziş imzalamağa hazırlaşdıq. Üst tərəfli, yəni Azərbaycan, Ermənistan və Rusiya danışıqlar əsasında sənəd üzərində iş gedir. Yeni sənəd Ermənistanın maraqlarına cavab verir. Minasyan isə Azərbaycanın maraqları üçün çalışır və sənədlə bağlı tərif olunmuş məlumatlar yayır. Əgər Azərbaycan razılıq verərsə, həmin sənədləri imzalayacağım. Minasyan haqlı imiş. Görəsən, söhbət hansı razılaşmadan gedə bilər? Bu, sülh sazişidirmi? Bizim maraqlarımız bəllidir və onlar təmin edilməlidir. 1. Qarabağdakı ermənilər tam tərksilah olmalı, Ermənistandan Azərbaycan torpaqlarına hərbi xidmətə kimsə göndərilməməlidir. 2. Qazağın 7, Naxçıvanın 1 kəndi geri qaytarılmalıdır. 3. Zəngəzur üzərindən dəhliz açılmalıdır. Qalan məsələlər Laçın dəhlizinin Qarabağın tamamının nəzarət altına alması və Ermənistanla sərhədinin müəyyənləşdirilməsi özümüzə aiddir. Bunları İrəvanla müzakirə etməyin anlamı yoxdur.